olsun. Uzanlatın bayrağını her bir yanda. Yaşasın Azerbaycan. Azerbaycan. Qarabağ uğrunda gedən döyüşlərdə yaralanan Ərşad adlı əskərimiz əməliyyatdan sonra narkozun təsirindən aylarkən belə vətəni üçün şüarlar səsləndirir. Qürur verici görüntüləri sizə təqdim edirik. Mən yetim böyüdüm, xalqım yetim olmasın. Qoymaram xalqımın bir dənəsi yetim bala. Yaşasın Azərbaycan. Məni anam böyütdü. Vətən üçün, mən ölmərəm düşmən gülləsinlər, öldürərəm düşmən kəsərəm başı, necə ki kəstim qulaqları içərəm. Yaşasın Azərbaycan, yaşasın Azərbaycan, Əlşad. Ağır olsun ölmenlere, korkak arvatlara. Sen durun onların başı gelirsenin. Ne de tükettin kulakların en sen bu ellerine. Bakmadın Rafa'nın o kalpten. En dokmaz seni tükettin. Ölmeni içine geldi doğar. Durudan göz kasılarım bunlar. Kes olalım burun, yedek ki kestin el kuldağdaşlarım. Yaşasın Azerbaycan.